Ama sen Allah üzere sayabileceksin. Bağışla. Yavaş, yavaş, yavaş. Ay yaşa. Ezan! Kömeğe gel! Ahmet sen de tələsmə. İndi bilərik. Yavaş hadi de, ehtiyat mı? Hazırdı mı Allah? Özüm hazırlamışım. Bu sefer lap pekişti ya ami. Çok bomba şey. Git profesörü çağır gelsin. Dediğin oğlan budur. Ha amin. Biri boş yok. Necə bir yerdə işləyəcəyini bilir. Demişim boşu, salmışım ben. Rıza! عشقی فریاد کند من آمدیم کناز بانم Rıza! من آمدیم بای بای İranlı من sana çağırdı. Beteşim. Bu saat. Ama geldi. Ay Rıza gəl çıx da. Gözümüzün kökü saraldı ki. Rıza, İranda sənin kimi işi görən neçə nəfər var? O kadar adam var ki, Əhməd Furdu, Xosrovdu, Turabdı, Firdovsudur maşallah. Hamısı da mənim şəhidlərim də. Bəs burada? Burada da bir tək mənəm də. Bəs niyə buradakı tələbəvi indiyə kimi öyrədə bilməmsən? Yo, maşallah çox yaxşıdır. Malları demək olar ki, özü eləyibdir. Mənə də keçibdir. Deməli, tək də işləyə bilər. Necə ola bilər? Malı məndən başqa heç kim düzəldənməz. Bu uşaqdır, bu nəcür olar? Bu qələt eləyər, müştərilər hamısı donayıb qaçarlar. Mənsiz bu işi görənməzsiniz. İşləyərəm. Rıza, bilirsən niyə mənim rəqəbim İranlıdır? Bilirəm. Niyə? Çünki İranla bu işi görənlərdən bir tək sən qalmısan. Orası elədir, amma əsas səbəb başqadır axı. Mən bu sənəti türmədə bir İranlıdan öyrənmişəm. Çıxandan sonra 6 ay sərasər onun yanında işlədim, sonra onu öldürdüm. Oldum İranlı. Bilirsən niyə? Çünki ondan öyrəndiyim ən əsas şey bu oldu ki, bu işə girdinsə, gərək heç kəsdən asılı qalmayasan. Asılılıq pis şeydir axı. Adamı öldürür.
indi bildin necə bir yerdə işləyəcəksən. Bunu da götürün. Gece malları gizlədəndə onda yer ver eləyərsiniz. Eşitmədiniz? Ha niye kurumusun? Çal dele. Gizlet değilsen aparıp ağacın dalına koyup çıkıp gelirler üstümüze. Agədə, meşədə dərin yerdə bastırın. Elə dərin elə ki kurt kuş eşəliyib çıxartmasın. Sumkalar da akşama hazır olsun. Cəld eləyim biraz. Sen ne gözün dörsən ha? Sen ait döyür. Davay. Yaxşı gizlətdim. Ha. Çəkdin şəklini. Çəkdim ha. Buna görə paxa düşməliyik. Baxma, da elədiyimiz cinayətdir. İndiyə qədər xeyriyyə işlə məşğul oluq axı. O İranlı bizi bütün pox işlərinə şərik eləyir ki, savab eləyəcək. Yansa hamımız bir yerdə yanaq. Nə vaxt salam almalı üzümə. Götür.
kimsə gəlir. Çıxmalıyıq. Gəl, oradan çıxmalıyıq. Sən gəl hadi. Mən tək-tək görüşə çağırım. Keç yerinə. Qafarı götürüb gedəcəm. Məndən xəbər gözlə. Atamı öldürəcəksən? Mən Ziyaya o şansı bir dəfə verdim. Bu dəfə onu biabır eləməmiş əcəllə gəlsə əlimdən ala bilməz. Onun bu həyatdakı ən böyük qorxusunu tapmısan. Amma necə eləyəcəksən? Bax, onu bilmirəm. Bütün sübutlar, Aysel'in yazdığı səslər hamısı getdi. Ziya nə yaxşı bu vaxt bura gəlir. Nə olub yana bu? Qızı neynədin? Mənim evimdədir, bağlamışam. Qabağa da yeməklə su qoydum, gəldim. Hansı qız? Bəxtiyarın bacısı. Qafar, sən ünvan göndər yavərə. Ged o evə, görə Bəxtiyardır, nəzi bildi, o evdən sağ çıxdı, yoxsa öldü. Sağ çıxmasa qızı buraxmayacaq. Hər iki ehtimalda qızı biz buraxa bilmərik. Başa düşdüm, yəni bu dilsiz, ağızsız qızdır da, yəni bu kimə nə edəcək? Yavər, izahat yazılı olur. Birimiz deyin görüm nə olub axı? Sən qarışma yerim. Qafar, yavər, bura gəl. Silahı ver yavərə. Nə lazım buna eləyərəm? Dedim də nə lazımdır. Tabançanı ver. Gətir.
Nə istəyirsən mənim uşaqlarımdan? Cavab ver də, eşitmirsən, nə istəyirsən mənim uşaqlarımdan? O tapancağı apar öz oğluna ver də, mənim uşaqlarıma niyə verirsən? Kəs səsini. Bilmədiyin işə qarışma. Getdi sənə görə 4 il yatdı türmədə. Neylədin? Çıxarda bildin. Bırax həməni. Hələ də mən baxıram qafara döydürtdüyün adama. Ağılsız başıma girmir ki. Nə zaman o zamandır, nə ziya o ziya. Ya ver dedim, bırax məni. Hamımızı bədbəxt eləmi səni, bəs eləmədi. İndi istəyirsən mənim uşaqlarımdan bir nənəsi olsun. Yazıq qız da sənə görə özünü hasta öldürdü. Çəkilin! Karışmayacaksınız. Birdən Ziya Fidanı buraxmasa sən mənə kömək eləyə biləcəksən. Sən mənə kömək eləsən, mən də bizim ikimizin də istədiyi şeyi eləyəcəm. Səni öldü bilsə buraxacaq. Sən gəlməyə və işlib qaçdılar da. Ölmədiyimi də düşünə bilər. Sənə deyim, burada qayıda bilərlər, ha. Tərpənməliyik. Gözlə. Birdən bayırda olsalar nə edəcəyik? Yaxşı dalaşa bilirsən, ha? Məncə yox. Səncə yox? Hətta dəqiq məlumatın da yoxdur məxdə. Bu yaxınlarda atama bir dənə yumruq vurmuşam. O neynədi? O beldən aşağı vurdu. Sakitçilikdir. Maşının alsan sən? Aşağıda saxlamışam. Hə, mənimki də yuxarıdadır. Birdən Ziya Fidanı buraxmasa, mən səni əlaqə saxlaya bilərəm. Telefonu ver. Hər şey görə çox sağ ol. Sən də sağ ol. Buna bax elə. Sən kişi boyu bir yerə soxum evdə ola qızımı qaçırdılar. Sən nə mələ? Ay kişi. Ağlama ey balaca, daha büyüdüm
gözleri gördüm, qocalıb öldüm mən. Ağlama ey balaca, bu dünya değmez göz yaşına. Öz başına çare qan, güvənmə dünya. Fırlanır öz başına, öz başına. Arkasınca gəlməyini, görməsinə gözləyər atasının işdən əvə dönməyini. Başına sığal çəkib oxşayaraq sevməyini, gözləyərkən əvəzində eşidirsə sövməyini. Cıraraq yandırardı parçasının köynəyini, İstəmirdi evlərindəki işığın sönməyini. Anasında ölməyini görməmək üçün gizlənərdi, istəyərdi ölmədən o görsün onun ölməyini. Onun çətin günlərində ona baxsı baxar, bir gün böyüyəcək edəcək o payızı bahar. Yıxılan evin direği oğul olur dağ isə dağdan əsər əlamət qalmırdaysa bahar. Onun sağ çıxdığı bataqlıqda batar kimsə, ən xoşbəxt günündə aparacaq qatar kimsə. Güzgünün qabağına keçib də özünə yaxşı bax, əslində sən də nifrət elədiyin o atan kimsən. Küçəyə təzə dönmüşdüm ki, gördüm Fəridin maşını. Biraz da qabağa baxdım, gördüm ki, özü uzaqdan gəlir. Maşını sağda saxladım, işığını söndürdüm ki, məni görməsin. Ama bütün evi, həyatı axtardım, heç kim yox idi. Qapını açıq qoymusan? Yəqin ki, yadımdan çıxdı. Kız hanı? Səndən deyiləm, yaver. Qaçıb. Necə yəni qaçıb? Bilmirəm. O Fəridi axşama kimi tap gətir. Neynirsən kişi? Mən heç eləməmişəm. Eləmişsən, atanı öldürmüşsən. Mən eləməmişəm. Davam apara.
Sənin kimi adam gərək ədalət qalancı düşməz. Sən kimsən ki? Bu qədər günahın ola məndən qisas alasan. Sən yazıq bariyakasın. Gedib orada öz günahlarının cavabını verərsən. Aysel! Aysel! Aysel, niyə üzümə baxmırsan? Mən sənə nə eləmişəm? Mənə verdiyin sözü tutmadın sən. Aysel, Ziya bacımı öldürməklə məni təhdid elədi. Əlim qolum bağlı qaldı. Qisas üçün qazılan ikinci qəbrə sən girməlisən, fidan yox. Kes biraz. Bir tane aç da bunun üstüne oturak. Hardan tapmısan buranı? Location'dan da gəlib çıxmalı oldum. Gizli yerim da bura, mən polisten zatdan qaçsam gizlənmək üçün tutmuşam. Fidandan bir xəbər var. Yox. Mənimlə video kolla danışanda bir dənə gömbul saqqallı oğlan vardı onun yanında. Onu tapmaq lazımdır. Gömbulsa. Yavər. Daha bilmirəm kimdir, yavər nədir. Ha, budur. Kimdir ki bu? Əmoğludur, Qafarın qardaşı. Necə elə yardan tapaq bunu? Bununla mənim də bir haqq hesabım var onsuz da. Sənin bilməm nə haqq hesabın var. Fidanın əsası bunun ciyərini çıxardıb Ziyaya dizdirəcəm. Sən gələ gəlsin də, ha? Gəlməyəcək. Niyə? Biz səninlə sağollaşıb çıxanda gördüm maşın oradadır. Aha. Bilmirəm mən görüb yoxsa yox. Amma o gün mənə zəng eləyib alladıb başqa yerə çağırmışdı. Məni görübsə gəlməyəcək. Gəlsə də çaqqal sürüsü ilə gələcək onsuz da. Onu tapıb danışdırmaq lazımdır. Bir dənə Fidanın salamatçılığıyla bunların əlindən alsam, Ziyanı diri-diri qəbrə qoymağın yolunu tapmışam. Bəs demədin, səslər, sübutlar, hamısı ziyadadır. Necə eləyəcəksən? Özümüz təzə səslər yazacaq. Necə? Bu söhbətlərdə Aysel qədər Nərmin də baş yanıb da.
Deyirəm onu danışdırım. Səslərini yazım. Necə olar qarasan? Bu vaxta kimi danışmayıbsa, Ziya nə deyib eləyibsə, bir səbəbi var. İndi durub niyə danışsın? Qızdır da qorxub, çəkinib. Tap özü ilə danışmaq lazımdır. Olmayacaq, gizlin yazacağım səsini. Gizlin yazsan, sübut olmaya bilər o. Əşi olmasın. Məqsədim o deyil onsuz da. Hə, Əmin? Bəxtiyar, gəldi. Evə qalxdı. Gəldim. Nə oldu? Hara yersən? Bu Nərmin 3 gündə ortalıqda yoxdur. Emin də gəlib dayanıb evlərin qabağında gələndə mənə xəbər eləsin. İndi diri gəldi. Aha, gedəydi. Mən bu söhbəti həll eləyəcəm. Sən də bir dənə variant tap, axşama kimi yavəri götürək də. Yaxşı. Başda. Başa düşmədim. Nəyə görə? Sür deyəcəm. Elə baxma mama. Sevgilim deyil, dostumdur. Belə getsə sən evdə qalacaqsan. Bəsdir mama. Düz demirəm ay bala. Xala, inşallah xeyrisi ilə siz bir dənə sağal bayağa qalxın, ondan narahat olmayın. Evdə qalsa özüm olacağım, söz verirəm. Əmin Aysel tərk eləmişdi. O da bütün günü ağlayırdı. Başa düşə bilmirdi Emin onu niyə tərk eləyib. Qüruru qırılmışdı. Elə bilirdi bütün problem özündədir. Nə qədər təsəlli eləməyə çalışsam da olmurdu. Sakitləşdirmək istəyirdim. Alınmırdı. Səninlə nə əlaqəsi var ay qız? Başqa nə səbəbi var? Heç bir məntiq tapa bilmirəm. Səbəbini deyəcəm. Amma bir şərtlə. Aramızda qalacaq. Nə səbəb? Həyatında başqa biri var, hə? Söz ver. Nərmin. Dedi ürəyim partladı. Nərmin. Emin qızlardan xoş gəlmir. Mən ona dedim. Dedim səhv eləyirsən, eləmə. Mənə qulaq asmadı. Dedi özümü yoxlayıram. Nə? Başa düşmədim. Özünü mənlə yoxlayırdı, şərəfsiz. Hə? Nərmin. Bugün bizdə qala bilərsən. Nə? Bizdə qala bilərsən. Evdən qoymazlar. Mən icazə alsam necə? Əslində atam evdə yoxdur, amma... Anandan mən icazə alaram. Hı?
Şey deyəcəm. Sabahki imtahana hazırlaşmalıyıq deyəcəm. Qonşudan da xahiş eləyəcəm. Sonra sana anam kimi danışar. Onu razı salar, narahat olma. Narahat olma, mən həll eləyəcəm, yaxşı? Sən gəlib gəlin. O nədir? Xoşbəxtlik dərmanı. Necə yəni? Necəsini yoxlara gəl. Bir şey olmaz. Olsun deyə atırıq da. Heç. Kimdə? Nə lazımdır? Aysel'in atasıdır. Bir dənə qapını açın. Siz nə istəyirsiniz? Zaten xəbəriniz var. İçəridə neçə dənə qız uşağı var. Sərdə imtahanımızdır. Hamımızın atası var, amma heç kim gəlib gecə qızların olduğu evə girmir. Gedin. Sər gəlib götürər Ayseli. Həmin gün səhərisi Aysel gelin evində dava qırğın oldu axı. Normal olaraq. Özdə ekstazdan sonra. Yazıq qız. Sonra mən buna dediyim sirri getdi bütün universitetdə yaydı. Emni biabır elədi. O da bir müddət məndən danışmadı. Sonra mən evimə yığışanda Emni çağırdım, bəlkə aradakı buzlar əriyər. Aysel'in səslə danışdığı gecə. Həmin gecənin səhəri. Aysel'lə Rauf'u öz yatağımda tuttum axı. Özümü çox pis hiss eləyirdim. Ev yəsi də səhər gəlib gecə olan səs-küyü bəhanə elədi. Kirayəni istədi. Onunla da dalaşdım. Yaxşı qızsan, amma belə olmur. Özün də bilirsən ki, bu evlərin qiyməti neçəyə qalxıb. Bilirsən nə qədər istəyən var? Amma mən vermirəm. Səni də çıxartmaq istəmirəm. Belə olmur axı, kirayanı vaxtında ver də.
Salam. Salam. Salam əmi. Ayspan bəy, olar bu söhbətləri sonra eləyək. Narahat olmayın, həll eləyəcəm. Yaxşı. Həll eləyərik. Buyurun. Valideynlərindən evdə kim var? Onlarla danışmaq istəyirəm. 17 yaşımdan tək yaşayıram. Nə sözünüz varsa mənə deyə bilərsiniz. Aysel axşam evə gəlməmişdi. Səhər durub gəlib, yanında da bir oğlan. Oğlan bir xəstəxanada idi. Aysel gecə yanıma gəlmişdi. Ayselin rəfiqələrindən səni tanıyıram. Gəldim ki, həqiqəti öyrənim. Ayselin dalınca düşən oğlanı tanıyırsan? Biz Aysellə artıq rəfiqə deyilik. Burada tək yaşayırsan? Çətin gəlmirsən? Gəlir. Neyləmək olar? Həyat asan bir şey deyil. O gün gedib ev sahibini tapıb 2 aylıq kirayanı ödəmişdi. Qarşılığında heç bir artıq əski hərəkətini görməmişdim. Mən də əlacısız qalıb. Anamın xəstəliyindən danışdım. Kömək istədim. O da elədi. Eləməyə də davam eləyir. Bir gün elədiklərim qarşılığını istədim məndən. Anama görə nifrət elədiyim o şərəfsiz Ziyanın hər dediyinə boyun emirəm. Səsimi çıxarda bilmirəm. Bu həyatda mənim bir dənə anam var. Onu da itirə bilmərəm. Başa düşürsən Bəxtiyar? Bu ne p*** adam da. Bir də Fidan Alaq əllərindən mən bilirəm uğraşın başına ilə nəsəcəm. Yaxşı, tutaq ki, Fərid bir variant tapdı. Biz də yavəri tutub danışdırdıq. İnşallah Fidanı da onların əlindən aldıq. Amma bu Nərminin anası üçün lazım olan pulu tapmaq lazımdır. Yoxsa bu səsi yaymağın heç bir adı yoxdur. Mən də elə fikirləşirəm. Bir dənə bu işi həll eləyək. Sonrası üçün ağlımda bir iki variant var. Deyəcəksən buna? Əslində belə hər şeyi bilir. Ziyanın Nərmini zorladığını da bilir. Burası hər şey detallı bilməsə də olar da. Məndən nə qədər iyrənc şey işləyəcək bu adam. Yəni, güvənirsən buna. Ziya bunun atasıdır. Baxma, sonra satar bizi. Məncə biz heç birimiz onun qədər Ziyaya nifrət eləmirik. Yaxşı.
Bəxtiyar. Sənə demişdim, ağlıma bir dənə fikir gəlib. Bu Yavərin sevgilisi var, Nilüfər. Gəl, gedək onu götürək. Fidanın əvəzinə elə bil ki, o. Yox. Mən istəmirəm heç bir günahsız bu söhbətə qataq. Mən day bir qızın da günahını almaq istəmirəm. Ondansa gedək deyənlər məhəllələrində Yavər gələr ora götürərik. Yavər özü gəlməsə də necə sevgilisinin əlindən gətirmək olar ora. Yox da dedim qardaşım. İstəmirəm bu söhbətə başqasını qataq. Neyini özümüz eləyək. Bir söz neynəmək olar? Mən zəng eləyirəm Nilüfərə. Deyirəm ki, güya axtarışdayam. Gedirəm onlara. Deyirəm ki, Yavərə yığ gəlsin, amma mənim adım çəkməsin. Mən yuxarıda olanda siz Yavəri məhəlləyə gələndə götürün. Bilmirəm, elə eləyək ki, heç kimə işin olmasın. Yaxşı. Gedək? Gedək. Buradır. Qabaqdan gedək. Mən ətrafa baxım. Əgər Yavərin maşını yoxdursa, qalxacam yuxarı. Yuxarı qalxanda mənə zəng gələ. Biz də işlədik, yuxarıda nə baş verir, nə olur. Yaxşı. Yavəri götürəndə sakit götürməliyik, cəmaatın məhəlləsidir. Orada da bölmə var. Hazırlıqlı gəlmirsən ki. Amma nəyə hazır olduğumu bilmirəm. Bunu deməli hər şey hazırsan. Əslində sənə bir şey deməliyəm. Nə? Raufla bağlıdır. Gəldi yorum xəbəri. Hə, Fərid? Eşidirsiniz? Hə. Qapını döyürəm bayaqdan, açan yoxdur. Yaxşı, gəl Uzaqbaşı burada gözləyəlim. Yaxşı. Narahat olma, həll edəcəyik məsələn. Uzun müddət bu qədər qorxmamışdım. Fidan nəsə olsa özümü bağışdan geçirəm. Heç nə olmayacaq. Tapacaq olarım. Uzaqbaşı oğlu ilə təhdid eləyəcəm. O mənə bacımla sınağı çəkir. Mən də onun oğlu ilə sınağı çəkəcəm. Həyatını xilas edən adamı öldürəcəksən. Uşaqlar. Çox qəribə bir şey oldu. Nə oldu? Nilüfər mənə yazıb. Yavərin sevgilisi? Bəlkə pəncərədən görübsən? Bilmirəm. Nə yazıb? Yazıb ki, Yavər məni döyüb. Gəlib məni buradan götürə bilərsən. Konum da atıb. Yazdı gəlirəm. Soruş Yavər yanındadır. Konumu da at mənə.
Dayan, heç nə yazma. Məncə bizim elədiyimiz variantı özümüz eləyirlər. Ola bilər. Çox ziyanın eləyə biləcəyi bir şeydir onsuz da. Lap olsun da, onlar səni tək gözləyir, biz 3 nəfərik. Bilmək olmaz. Gedək çataq ora biləcəyik də, göndər mənə konumu. Hırıldam yine. Həmşahlar hazırdılar. Elə çoxdular ki, bunları da gətirmişik. Məncə Fərid tək gələcək. Bundan sonra bilmək olmaz. Düşmənçilik başlayır. Tapança üstündə. Üstündədir. Lazım gəlsə işlət. Yəqin Fəridə qarşı yoxdur ha. Kim olsa işlət. Onun əsas odur. Gəldi. At başımdan 2 dənə. Nə fikirləşsin? İşte. Bilirsən də istəmədim heç nə eləmək məcburiyyətində deyilsin. Belə kim çox istəyir, acı eləsin. Bilmirəm Qafar, bilmirəm. Rahat bir 7-8 nəfər var. Biz adam çağıra bilərik. Mənim çağıra biləcəyim hamı buradadır. Mən də maksimum 1 nəfərə deyə bilərəm. Səndə var? Bir nəfər var. Amma bilmirəm necə olar. Dalaşa bilir. Bacarırsa çağır gəlsin. 5 nəfər olsaq polnu bəsdir. Necə? Sən çağır, mən necəsin deyəcəm. Alo, adam sənsən? Hə, brat. Haradasan? Başqa yerdəyəm. Nə olub ki? Bakıdasan da mə? Hə. Brat, söhbətim düşüb gələ bilərsən. Konum at gəlirəm. Oğulsun. Eşitsən məni. Bura zavodun içidir. Maşınla girməyə açarım. Davay. Necə oldu? Yazmışam da. Gələrək. Bayaqdan soruşmaq istəyirəm. Bu güzgü niyə belə əyil? Ənəmmi, hər sort adamlardan aradanam. Biri gəlir, oturur arxada, qıza əvişdir. Ənəm, biri şey basır. O momentdə də insandan ağarmaq lazımdır. Bir dənə də eləyirsən, başarırsın mənə qədər. Soğuşma ayıb olmasın. Belə hara geyirik? Mənə də konum atıblar, bilmirəm. Xeyir olsun inşallah. Nəsə götürməyə mi geyirik? Yox, söhbətə çağırdılar. Kimə? Səni mə?
Ya dostumun söhbətidir. Dava olacaq yəqin ki. Hə, yerlərdən ha. Üstlərindən keçərik. Ürəyini sıxma. Gedək Daniş qaqan nə lazımdır eləyəcək. Gedək. Düz. Hə, sür. Bəxtiyar, Tapa bildin bir variant. arxadan bir dənə giriş var. Zor. Nə fikirləşsən? Demirdim plan qursaram hərəkət elə. Mən də plan qururam. Bəxtiyar, çox var deyirəm mən. Yağ maşında göstərdiyin şey üstündə. Üstündə. Saxla lazım olacaq sənə. Bəxtiyar. Nilüfər yazıb deyib gəlmirsən. Dünən biraz uzaqdan gələm, 2 dəqiqəyə çatıram. Gəldi. Bizləndir. Solunda 5 nəfər hərəkət edə bilərik. Sana çağırdığın adam gəlmir. Uşaqlar, sadəcə bizdən üstündürlər, amma bir dənə variantımız var. Deməli, nə edirik? Birinci mən gəlirəm qabaqda. Sən uşaqları aparsan, arxadan bunları kuru qalırsınız. Amma gözləyirsiniz. Hamı mənim üstümə cumdu, siz də arxadan cumursunuz bunların üstünə. Yerində zəhləvizi birin vurdunuz aşdı, sadəcə bərabərik. Kim nə ilə bacarır, daşla, taxta ilə vurun getsin, yaxşı? Və indidən deyirəm, kimsə qorxursa, çəkinirsə başa düşərəm. Amma mənim nə səbrim qalıb, nə də ümidim. Kişi dana qorxmaq zad nədir? Problem deyil. Deyir, dava qaçınılmazsa birinci dar gəlirsən vurursan. Mən gəlirəm birincini vurmağa. Gələnlərdən orada görüşərik. Getdik, ya Allah. Gedək dana qalın. Gəl. Üçüncü ola. Danger. Bu gəlibsə, deməli planımızdan xəbəri var. Bilirsə bəs niyə tək gəlib? Ya şirir yeyib, ya da bizim bilmədiyimiz nəysə var. İndi öyrənərik, nə yiyib, nə içib. Ya ver, gördün ki imkan var, vur öldür. Yaxşı. Hala siz öz düşməninizi vurmaq üçün bacısını qaçırdan oğlanlar döyürsünüz, hala. Əmimiz öz uşağı yaşında qızı zorlayan oğraş döyür, hala. Nə cəmaat yığıb burası bizi biabır edirsiniz? Ha?